Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Keçid edək xəbərlərimizə. Şəmkirdə 17 yaşlı gənci ildırım vurub və təəssüflər olsun ki, həyatını itirib. Ümumiyyətlə, ildırımlı havada necə davranmalıyıq, nələrdən uzaq durmalıyıq və açıq havada olmalıyıq mı? Bu sualların cavabı hamısı növbəti videoda. Şəmkirdə 16 yaşlı gənci ildırım vuraraq öldürüb. İlham Qarayev heyvan otaran zaman onu ildırım vurub. Hazırda hadisə ilə bağlı araşdırma aparılır. Qeyd edək ki, hər il dünyada 3000-ə yaxın insan ildırım vurma nəticəsində dünyasını dəyişir. Bu isə ildırım vurma hallarından qorunmaq məsələsini aktuallaşdırır. Bəs bunun üçün nə etməliyik? Fövqəladə Hallar Nazirliyinin mütəxəssislərinin sözlərinə görə, açıq sahədə şiddətli şimşək və yağış altında saçların elektrikləşməsi və qalxdığı hiss edilirsə, bu ildırımın baş verəcəyinə xəbər verir. Belə hallarda ayaqlar birləşmiş vəziyyətdə dərhal diz üstə yerə çökülməli, əlləri dizlərin üstünə qoyub önə əyilmək tövsiyə olunur. Bu formaya embrion, yəni ana qarnındakı körpə vəziyyəti deyilir. Yağışlı və göy gurultulu havada küçədə olarkən ildırımdan qorunmaq üçün bayraq, işıq və buna bənzər digər metal dirəklərdən uzaqda dayanmaq mütləqdir. Şimşək çaxan vaxt çətirlə gəzmək də məsləhət deyil, çünki çətirin metal çubuqları da ildırımı cəlb edir. Telefon, bluetoothlu qulaqçıqlar da ildırımda təhlükə yarada bilər. Bundan əlavə, insanlar ildırım çaxan zaman açıq havadadılarsa, ən azından bir-birlərindən 1 metr yarım, 2 metr aralı dayanmalıdır. Amerika karantin elan elədi. Səbəbi isə infeksiyadır. Məsələ burasındadır ki, ağcaqanadların daşıdığı bu infeksiya nəticəsində insanlar ölümcül xəstəliyə tutulur. Buna görə də rəsmilər deyir ki, könüllü olaraq axşamlar evdən çıxmayın. Yəni, bu karantin məcburi deyil. Detallara baxaq. Amerika Birləşmiş Ştatında yayılan ölümcül xəstəliyə görə karantin tətbiq edilib. Massachusetts ştatının 4 şəhəri Douglas, Oxford, Sutton və Webster ağcaqanadların yoluxduğu şərqi at ensefaliti virusunun qarşısını almaq üçün könüllü axşam və gecə karantinləri elan edilib. Bu qərar Massachusetts əhalinin sağlamlığı departamentinin təhlükəli infeksiyaya yoluxma faktının təsdiqlənməsindən sonra verilib. Karantin tövsiyə xarakteri daşıyır. İnsanlardan sentyabrın 30-nədək bu rejimə riayət etməklə saat 18:00-dan sonra evdə qalmaları xahiş olunur. Səbəb isə ağcaqanadların bu saatlarda aktiv olmağıdır. Oxfordda bu virusa yoluxan pasiyent isə hazırda xəstəxanadadır və bu virusa qarşı cəsarətlə mübarizə aparır deyə Oxford meri jurnalistlərə bildirib. Qeyd edək ki, şərqi at ensefaliti virusu nadir, lakin təhlükəli xəstəlikdir. İnsan bətnində 23 kiloqramlıq şişlə də yaşaya bilərmiş qeyri-adi əməliyyatdan maraqlı xəbər var. Yumurtalıq şişinə görə əməliyyat olunan qadının qarnından 23 kiloqram ağırlığında kütlə çıxarılıb. 2003-cü ildə Yalova'da yaşayan 58 yaşlı Hülya Öztürk'ün sol yumurtalığından yemiş böyüklüyündə kütlə çıxarılıb. Əməliyyatdan sonra həkim fobiyası yaranan Öztürk təxminən 10 il əvvəl şikayətləri yenidən başlasa da müayinəyə getməyib. Pandemiyanın əlavə olması ilə xəstəxanalardan tamamilə uzaqlaşan Öztürk'ün çəkisi bir müddət ərzində 170 kiloqrama çatıb. Artıq yeriyə bilməyən qadın ümumi cərrahiyyə mütəxəssisi Doktor İlyas Şahinə müraciət edib. Müayinə zamanı qadının bütün qarnını əhatə edən, bağırsaqlarını sıxan, qarın boşluğundan keçən əsas aorta damarı üçün təhlükə yaradan böyrəklərini faktiki olaraq yastılaşdıran nəhəng yumurtalıq kütləsinin olduğu məlum olub. Xəstə xərçəng cərrahiyyəsi üçün ixtisaslaşmış həkim tərəfindən əməliyyat olunub. Şəkər dərmanlarının tərkibləri beynəlxalq normalara əsasən uyğun hazırlanmadıqda bu preparatlar insanlarda intihara sürükləyən müəyyən düşüncələr yaradır. Qeyri-adi səslənir, amma araşdırmanın nəticələri var. Şəkər dərmanlarının tərkibində olan maddələr xəstələri intihara sövq edir. Bu iddia JAMA Network Open-da dərc olunan son araşdırmada irəli sürülür. Şəkər dərmanlarının tərkibində olan semaglutid və liraglutidlərin yanlış tənzimləməsinin intihar düşüncəsi siqnalları yaratdığı aşkar edilib. Tədqiqatçılar piyləmə əleyhinə də istifadə edilən bu dərmanlarla insanların mənfi reaksiyaları arasındakı potensial əlaqəni araşdırıb. 36 milyondan çox məlumatlarının tədqiqi nəticəsində 300-ə yaxın insanın
Qaraçayevanın bu preparatları aidiyyəti üzrə istifadə etdiyi üzə çıxıb. Sosial şəbəkələrdə semaglutid istifadəçilərinin yazdıqlarından yola çıxaraq belə qənaətə gəlmək olar ki, bu preparatların saxta olanlarının qanunsuz satışları əhalinin sağlamlığı üçün ciddi fəsadlar yaradır. Semaglutidin intihara sövq etmə riskini nəzərə alaraq yerli təhlükəsizlik orqanlarının ictimaiyyəti bu risklə bağlı məlumatlandırmalı və nəzarəti gücləndirməlidir deyə tədqiqatçılar bildirir. Son zamanlar insanlarda diqqət pozuntusu, hər hansı bir işdə fikrini cəmləyə bilməmək, eyni zamanda qəribə təşviş və stres hissləri artmaqdadır. Eyni zamanda bundan əlavə də insanlar yaddaş problemi yaşayırlar ki, ən xırda detalları, bəzən danışıq əsnasında hansısa bir sözü də xatırlaya bilmirlər. Nəyə görə bu hal kütləvi formada yayılmaqdadır? Alimlər bunu araşdırıb. Baxaq. Diqqət cəmləmək əksər insanların qarşılaşdığı problemlərdir. Başın dumanlaması adlandırılan bu beynəlxalq fenomen Florida Universitetinin alimləri tərəfindən araşdırılıb. Niyə bu hal son zamanlar kütləvi hal alıb? Üstəlik əvvəl bu problemlərdən yaşlı insanlar əziyyət çəkirdisə, hazırda yeniyetmələrdə də unutqanlıq və konsentrasiya pozuntusu tez-tez rastlanır. Səbəb nədir? Florida Tibb Kolleci Universitetində fiziki tibb və reabilitasiya üzrə dosent Irene Storis bu şikayətlərin nadirən üzə çıxması normal, amma tez-tez təkrarlanmağının hansısa ciddi xəstəliyinin xəbərçisi olduğunu bildirib. Həkim bildirib ki, aparılan tədqiqatlar nəticəsində məlum olub ki, beyin dumanlamasının kütləvi hal almağının əsas səbəbləri telefonlardan asılı olan adamların yoxsuzluğu, neqativ xəbərlərdən və videolardan yaşadıqları hədsiz sayda stresdir. Əlbəttə, son zamanlar mutasiya edən infeksiyalarında bu məsələdə çox böyük təsir etmə gücü mövcuddur deyə Dr. İrem bildirib. Yaddaş və diqqət pozuntusu daimi təkrarlanırsa, mütəxəssislər həkimə getməyi tövsiyə edir. Sağlam bildim kimdir? Sağlam qidalanma üzrə bütün dünyada tanınan blogger acından ölüb. Məsələ burasındadır ki, uzun müddətdir vegan olan, hətta vegetarian da yox, vegan olan bu xanım insanlara sağlam qidalanma ilə bağlı bir çox məsləhətlər verib, nəticədə isə 36 yaşında həyatını itirib. Sosial mediada vegan pəhrizini təbliğ edərək milyonlarla izləyicisi olan Janna de Art kimi tanınan sosial media fenomeni dünyasını dəyişib. Rusiyalı 39 yaşlı vegan fenomen Janna Samsonova 5 il çiğ vegan pəhrizinə riayət edib və 4 il ərzində pəhrizinin yalnız meyvələrdən, günəbaxan toxumlarının və şirələrdən ibarət olduğu məlum olub. Janna xroniki xəstəliklərdən əziyyət çəkən, həyatının mahiyyətini dərk etməyən həmyaşıdlarından daha çox gənc və sağlam göründüyünü iddia edirdi. Blogger uzun zaman yalnız ekzotik meyvə ilə qidalanıb. Cənub-Şərqi Asiyaya səfəri zamanı Janna'nın Malayziyadakı klinikalardan birində yorğunluq və aclıqdan öldüyü bildirilir. Anasının sözlərinə görə Janna Samsonovaya orqanizmin tamamilə tükənməsi diaqnozu qoyulub. Xatırladaq ki, təxminən bu diaqnozla 2023-cü ildə Soçidə çiğ qidanı təbliğ edən blogger Maksim Lütinin bir aylıq körpəsi ölüb. Ata öz oğlunu aç saxladığı üçün uşaq qida çatışmazlığı və pnevmoniyadan dünyasını dəyişib. Məhkəmə tərəfindən Lütin 2 aylıq həbs olunub və dindirilmə zamanı kişi bütün günahı uşağın anasının üzərinə atıb. İstintaq isə müəyyən edib ki, blogger qadın körpəni yedizdirməsin deyə ən azı gündə 3 dəfə uşağı anasının əlindən alıb. Maksim Lüti öz övladına işgəncə verməkdə və onun qətlində ittiham olunub. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən öyrənin. Daha çox və maraqlı tibb məlumatı üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.